Ey Elçi Bey, Elçi Bey, Elçi Bey, Elçi Bey'in, Elçi Bey'in özü kimi oğlu da xalqa xəyanət elədi. Elçi Bey, gördüyünüz kimi bütün Rusya ajanları, Nəcməddinləri qabağa çəkdi, surətləri qabağa çəkdi, bütün nə lazım dilədi, riyaziyyat müəllimi müdafiə naziri qoydu, nə bilim mən Rus uşaqlarını şey eləmərəm deyə getdi. Meymunun birini devlet katibi koydu. O şu anban bütün ülkenin anasını ağlatıp tek bir tane orada Narmanya'da Məlik Kərimliydi. Başımıza ne oyun gelirse bugüne kimi hamısının günahkarı Əbülfəz Elçi Bey'di. Yüz minlerle adam meydanda deyildi ki, Qabil, şey, özür istedim, Elçi Bey səfərbərlik elə, komendant saat elə, onu elə, bunu elə etmirdi. Hələ üstəlik təzə bir qurulmuş devlet, İranın uşaqlarını qovacağım, İran müstəqil olacaq, Rusiya belə olacaq deməkdən o devletler de üstümüzə saldı. Qəsdindən elədi bunu. Elçi Bey bunu qəsdindən elədi. Sonra da dedi Heydər Əliyev mənə imkan verir. Nətər prezident sənə hesabı bir nəfər imkan vermir. Sonra da getdi oturdu Naxçıvanda. Qaçdı Çələkiyə getdi. Birbaşa bu xəyanətin içindədir Elçi Bey. Birbaşa Rusiyanın agenti olub Elçi Bey. Bütün Rusiya ajanlarını gətirdi qoydu vəzifələrə. Bütün səviyyəsizləri gətirdi qoydu vəzifələrə. Əlsəmədə Elçi Bey bu xəyanətin ortasında yer alır. Bugünkü gündə onun oğlu toy eləyir. Bugünkü ata gəzən, ata xaindirsə, bala yaxşı ola bilməz. Çətin ola bilər. Çətin. Baxın, Elçi Bey'in oğlu toy edir. Xoşbəxt olmaq istəyir, amma atası milyonları bədbəxt elədi. Əcaba, Elçi Bey'in oğlu xoşbəxt olacaq mı? Xoşbəxt olacaq. Zaman gələcək Qabilin komandası arxivləri açanda Elçi Bey'in necə xəyanətkar olduğunu görəcəksiniz siz. Əziz həmvətənlərim, amma ki atası çıxan ağacı, balası putaq-putaq gəzər. Bugünkü gündə Elçi Bey'in oğlu toyuna heç bir cəbhəçini dəvət eləmədi. Budur Elçi Bey. Sevin Elçi Bey'i. Ay kardeş, yüz Elçi Bey yanımdan yel olup keçenmez. Ne Elçi Bey, Elçi Bey salmışsınız ha? Xəyanətkarın birini. Elçi Bey'in oğlunun bu hərəkəti resmen xəyanətdir. Xəyanətdir, xəyanətdir, xəyanətdir.